Bərdənin Alpot kəndində şəhid Əhmədov Cavanşir Elxanoğlunun dəfn mərasimində qalmaqal yaşanıb. Qalmaqala səbəb icra başçısı Vidadi İsayev olub. Şəhidin yaxınları onu dəfn etmək istəyərkən Bərdə rayon icra hakimiyyətinin nümayəndələri icra başçısının hələ gəlmədiyini deyərək buna mane olublar. Mərasim iştirakçıları Vidadi İsayevi gözləmək məcburiyyətində qalıblar. Nəhayət icra başçısı gəlib. İddialara görə şəhidin yaxınları Vidadi İsayevə kəskin şəkildə iradlarını bildiriblər. Hətta onlardan birinin icra başçısından şəhidin nəşi qarşısında diz çökməyi tələb etdiyi bildirilir. Məlumata görə icra hakimiyyətinin nümayəndələri icra başçısının şəhidin yaxınlarının əlindən güc alıb. Vidadi Sayevin şəhid dəfninə gecikməsi birinci hal deyil. Bundan əvvəl də oxşar hal baş verib. Ümumiyyətlə, müharibə başlayandan bugünə kimi bir neçə qalmaqallı olayla gündəmə gəlib. Bunlardan biri əsgər payının mənimsənilməsi ilə bağlıdır. Bu barədə mediada çoxsaylı materiallar dərc olunub. Qeyd edək ki, xəbərlə bağlı məlumat reportyor info saytında yer alıb.